Zeytun bağları yağı, təbiətimizin sovqatı. Bağırsaq parazitləri geniş yayılmış problemlərdəndir. Ankilostom, nematodlar, qarnı kiprikliler, rotatorilər, qılqurt kimilər, kinolinxlər, uşaq biz quyruğu, tükbaş, askarit kimi bir çox növləri var. Bağırsaq parazitlərinin səbəb olduğu iltihablanmaların əksəriyyətinin xüsusi əlaməti yoxdur. Yəni, bağırsaq qurtlarının mövcud olmasını və ya növünü müəyyən etmək üçün insan nəcisi analiz edilməlidir. Bağırsaq parazitlərinin olması müxtəlif faktorlara əsaslanır. Əziz dost, bu maarifləndirici videodan səndən başqaları da xəbər tuta bilər. Odur ki, videonun altındakı like düyməsini basaraq öz dəstəyini bizdən əsirgəmə. Parazitin növünə, yerləşdiyi orqana görə orqanizmə verdiyi zərər fərqli olur. Qılqurdu iltihablanması balaca soğulcan parazitlərdən qaynaqlanır və hər il milyonlarla insanda, xüsusilə də məktəb yaşlı uşaqlarda yaranır. Əgər uşağınızda qılqurdu varsa, narahat olmayın. Bu qurt qaşıntıya və narahat yuxuya səbəb olur, asan təmizlənir. Qılqurdu yoluxucudurmu? Bəli. Ailədə bir nəfərdə bu parazit varsa, bütün ailə üzvləri müalicə olunmalıdır. Ailədə nizamlı əl yuma və mütəmadi ev təmizliyi, alt paltarının tez-tez dəyişilməsi, bütün əl dəsmalları, qətvələr və pijamaların yuyulması da müalicənin bir hissəsi olmalıdır. Mikroskopik qılqurdu yumurtaları ağız ya da nəfəs yoluyla orqanizmə daxil olurlar. Bu yumurtalar kirli əllərdə və çirkli səthlərdə olur. Məsələn, yataq örtüyü, əl dəsmalı, alt paltarı, tualet, oyuncaqlar, açıqda olan qidalar, mətbəx masaları, məktəbdə partalar və ya bufet masaları, ümumi üzgüçlük hovuzlarında bu yumurtaların olma ehtimalı böyükdür. Yumurtalar həzm sistemi ilə incə bağırsağa gedir, oradan da qalın bağırsağa keçirlər. Başlarını bağırsağın daxili divarında sabitləyir, orada parazit kimi yaşamağa başlayırlar. Təxminən 1-2 ay sonra yetkinlik dönəminə çatan dişi qılqurtları qalın bağırsaqdan rektum bölgəsinə doğru irəliləyir. Oraya anus ətrafında qaşıntıya səbəb olan yeni yumurtalar qoyurlar. Bağırsaq qurdunun varlığının ilkin əlamətlərindən biri rektum ətrafında qaşıntıdır. Bu qaşıntı adətən gecələr daha çox olur, çünki qurdlar yumurta qoymaq üçün aşağı o zaman inir. İkinci əlamət vaginal ifrazatdır. Qılqurdu qız uşaqlarında vaginaya yayıla bilir və vaginal ifrazata səbəb olur. Gecələri diş qıcama və yastığa silik axıdılması, qəribə qarın ağrıları, halsızlıq, tez-tez ishal və qəbizlik probleminin yaşanması, qansızlıq və vitamin çatışmazlığı, narahatlıq, iştahsızlıq və ya doymamaq, xəfif mədə bulantıları da qurdun olmasının göstəricilərindəndir. Uşaqlarda isə ən yayğın əlamət onların kökəlməməsidir. Bağırsaq qurdundan xilas olmaq üçün bitki mənşəli müalicələr də var. Yabanı kəkliotu. Əvvəlcə qeyd edim ki, hamilələrə olmaz. Çünki kəkliotu hamiləliyin ilk 3 ayında düşük ehtimalı yaradır. Uşaqlar 1 çay qaşığı, böyüklər isə 1 xörək qaşığı yabanı kəkliotu yarpağını çeynəmədən udmalıdır. Udmanı asanlaşdırmaq üçün üstündən su içə bilərsiniz. Nahardan əvvəl və nahardan sonra olmaqla bir həftə boyunca gündə 2 dəfə ac qarına bunu edin. Sarımsaq. Min bir dərdin dərmanı olan sarımsaq bağırsaq qurtlarının müalicəsində də faydalıdır. Bunun üçün 21 gün ərzində gündə 2 yaxud 3 diş sarımsağı yemək lazımdır. Bundan əlavə sarımsağı əzin, vazelinlə qarışdırın, sizi narahat edən nahiyəyə hər gecə çəkin. Antiseptik xüsusiyyəti sayəsində sarımsaq qurtları düşürür. Bağırsağın funksiyasının pozulma hallarında da 7 gün ərzində ac qarına 3 diş sarımsağın yeyilməsi faydalıdır. Balqabaq tumu. Bir araşdırmada bağırsaq paraziti olan insanlara balqabaq tumu yedirdilib. İştirakçıların 79%-i bağırsaq qurtlarından xilas olub. Müəyyən edilib ki, balqabaq tumu yeyənlərin bağırsağındakı qurtlar 20 dəqiqə 3 saat ərzində bütünlüklə ölmüş və xaric edilmişdir. Tumu tək yeyə bilmirsinizsə, tumu əzin, kokos südü ilə qatın, pürə halına salın. Bu qarışımı yeyin və üstündən də 1-2 stəkan su için. Bunu bircə dəfə etsəniz, effektini görəcəksiniz. Alma sirkəsi.
2 çay kaşığı alma sirkesini 1 stekan su ile karıştırın. Biraz da bal əlavə edin. Bu karışımı günde 2 dəfə içə bilərsiniz. Kokos yağı. Bu yağ antibakteriyal ve antioksidant xüsusiyyətə malikdir. Her səhər 1 yaxud 2 çay kaşığı kokos yağı için. Her gece təsirlənən nahiyyə bu yağdan çəkə bilərsiniz. Çiğ yer kökü. Uşağınızdaki qılqurtlarını tökmək üçün yatmazdan qabaq və səhər acqarına sütkəcdən keçirilmiş bir yer kökü yedirdə bilərsiniz. Əgər uşağınız yer kökü yiyə bilmirsə, sütkəcdən keçirilmiş hissəni balla qarışdırın. Mixək. Araşdırmalar müəyyən edib ki, toz halına salınmış mixək bağırsaq qurtlarını tökməkdə sarımsaqdan 4-5 dəfə daha effektlidir. 1 çay qaşığı mixək tozunu 1 stəkan qaynar suya tökün. Ağzını örtün və gözlədin. Sonra için. Bunu həftədə bir neçə dəfə etsəniz, bağırsaq qurtlarının özləri də, yumurtaları da yox olacaq.